Şərqi Azərbaycan əyalətinin Miyana rayonunun Bulukan kəndinin əhalisi ilə hökumət məmurları arasında toqquşma baş verib. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Məlumata görə insidentə səbəb kəndlilərə məxsus su payının hökumət tərəfindən qarşısının alınması olub. İçməli suyun təmini və əkin sahələrinin suvarılmasında çətinlik çəkən kəndlilər onlara məxsus su payının verilməməsindən narazılıqlarını bildiriblər. Kəndə xüsusi polis qüvvələri yer edilib. Onlar güc tətbiq edərək əhalini ərazidən uzaqlaşdırmağa çalışıblar. Sənin üzrünə ləhbim ki,